Hər vaxtınız xeyir olsun, əziz qardaşlar, bacılar, əziz böyük ailəmiz. Biz gəlmişik cəsarətə ev tikək. Qurban olum sizdə olan qeyrətə. Axşam biz səhər saat 5-ə qədər bax bu gözəl, möhtəşəm rəvayətimiz üçün oyaq olmuşuq. İndi güzbala ilə durub gəlmişəm ki, qısa bir video çəkim, gedim bugün istirahət edim. Amma mənim Məhəmməd ustamla Arif əfəndim yaxın durun, yaxın durun. Məhəmmədlə Arifin bir xahişi var. Bilmirəm bu xahişi yerinə yetirim yoxsa yox. Ona görə bu videonu çəkirəm. Bəlkə də tamaşaçıların fikri bizim fikrimizdən cəsarət. İmkan varsa gəl dur arxamızda. Bilək ki, cəsarət də bizim arxamızdadır həmişə. Gözəl izləyirlər. Məhəmmədlə Arif əfəndi deyir ki, nə olar Elşən qardaş, bir xahiş edirəm, bir canlı yayım aç, rəvayətinə də xod ver, tamaşaçılarımız bizim canlı cəsarətin evini, suvağını izləsin. Maşallah olsun, səhər saat 6 tamamdan işləyirlər, evin demək olar ki, çöl barısının 40% işi görülübdür. Dəhşət dərəcədə möhtəşəm iş gedir. Mən də dedim ki, cəsarət. Hətta bu söhbətə birbaşa cəsarət özü də qarışıbdır. Cəsarət də həvəsə gəlir. Səhər-səhər gəlirəm ki, əl-arvad ikisi oturub ağlayırlar. Məni görən kimi hönkür-hönkür. Deyirəm, nə olub? Yenə inəyiniz ölüb. Bəlkə çəpər qonşu yaxınınız rəhmədə gedib, viraq olsun. Deyir, yox, Elşən qardaş. Rəvayətə qulaq asıb, dəhşət dərəcədə bizi şöhrətmirsən. Maşallah olsun, saat 6-dan iş gedir. Çox gözəl iş gedir. İndi bu dostlarımın, istəmirəm, qəlbin qıram. Həvəsliyirlər də, istəyirlər ki, böyük ailə onları canlı izləsin. Bunlar da burada gözəl işləsin. Sözə bax, qafiyə tutdum. Böyük ailə bizi izləsin, bunlar burada gözəl işləsin. Baxıram, görürəm ki, yox, istirahət ancaq elə kasıbların, məzlumların xidmətində durmaq olar. Bir sözlə, əzizlərim, bir sözlə Allah haqqı hazırlıqsız gəlmişəm. Ha, elə bilməyin ki, hazırlıqlı gəlmişəm. Bax, Ruslana zəng eləmişəm ki, Ruslan, evdən telefonun, nə bilim, pastavkanı, dinamiki götür gəl. Amma burada bir iş var. Həqiqətən burada bir iş var. Bu iş bizi çox qorxudur. Bu iş bizi çox üzür. Bizi yeganə üzən, axşama qədər canlımız davam eləsə, ustalarımızın axşama qədər işləyə biləcəyi sementi yoxdur. 4 kisə sementimiz qalıb. Bir sözlə, əgər bugün canlı yayım açıb bacararıqsa, cəmsi 400 manat pul yığmağa, 100-ünü verəcəm Ariflə Məhəmmədə zəhmət haqqı kimi, pulları yoxdur. 290-da sementə 30 kisə. Bacararıqsa nə xoş halımıza ki, canlı yayım gedə maşallah. Ustalar işləyir, tamaşaçılar da baxıb zövq alır. Mən elə bilirəm ki, Arif, cəsarət, Məhəmməd, mən elə başa düşürəm ki, bugünkü canlı yayımıza nəinki 400 manat, bəlkə də 1000 manat gələr. Siz nə düşünürsünüz? Sadəcə onları fikirləri öyrənmək istəyirəm. Mən böyük ailəmə güvənirəm. Güvənəcəm də, axıra qədər də güvənəcəm. Mən bilirəm ki, Elşən qaqa, ömür boyu bizi nəsimətsiz qoymazlar. İndi Allah hər birinə can sağlığı versin. Allah Taala hər birinin qapısında bala toyu qismət eləsin. Gözəl günlərə çıxsınlar. Şad günlərə çıxsınlar. Allah hər birindən kömək olsun. Bugünkü gündə mən də sevinirəm. Mənim də evim tikilib başa çatıb. İnşallah Cəsarət qardaşımın da evi tikilər başa çatar.
İnşallah 27-ci evimizə də başlayarıq. İnşallah. İnşallah. O gözəl Allahın günü köməkliyi. gözləyirik. Mən böyük ailəmə inanmışam, inanacam da, güvənmişəm, güvənəcəm də. Axıra qədər də güvənəcəm. İnşallah. Mən Elşən qaqa, səndən fəxr edirəm. And ol Allaha. Hamımız. Mən sən həmişə gələndə mənim üzüm gülür. Allah həmişə üzlərinizi güldürsün. Amin. Allah Amin. həmişə sevinçli günlərə çıxarsın sizləri. Amin. Amin qardaş. Amin. Təşəkkür edirəm bu gözəl, xoş sözləriniz üçün. Dostlarım, qardaşlarım, Allah haqqı 4 kisə sementimiz qaldı. Bilirsiniz ki, mən yalan danışan kişi deyiləm də. Mən yalan ancaq zarafatda, yəni ciddi olmayan hər hansısa bir söhbətlərdə yalan danışa bilərəm. Məsəl üçün, yalandan deyərəm ki, sizi aldadaram ki, Səbuh mənim döyünən ürəyimdir. Bax, bunu heç vaxt ciddi almayın. Bilin ki, yalandır. Amma işimizdə həqiqətən də gerçəkləri danışıram. Toba, yəni 4 kisə sementimiz qalır. Maşallah, Məhəmmədlə də Arif tank kimi işləyirlər də. Yəni dayanmaq nədir, çay içmək nədir, bunlarda belə şey yaddır. Arifə deyirəm, çay iç, xətrinə dəyər, deyir, ay Elşən. Biz evimizdən gəlməmişik bura çay içməyə, gəlmişik Düzdür. iş görməyə. Məhəmmədə deyirəm, Məhəmməd 5 dəqiqə gəlin çay iç, deyir, ay əmi, çayı qazanalım. Abiddə yeməyimizi yeyib, çayımızı içib duracaq. Güzel. Siqaret nədir, onu da çəkmək istəmirlər. Ki, tək ki, iş geçsin. Düz. Bilirsiniz niyə bunu belə eləyirlər? Arifin qadasını almıyor. Elə də. Arif həqiqətən Allah Arifə hər şey veribdir. Deyir ki, Elşən əmi, nə qədər biz burada tez işləsək, nə qədər cəsarətin evində iş sürətli getsə, bu sənin xeyriyyətidir. İnsanlar baxdıqca ləzzət alacaq, insanlar baxdıqca daha da marağa gələcək. Baxın, Arif əfəndi burada özünə əziyyət verir, istirahət eləmir, amma məni düşünür ki, biz məsələn, görsələr ki, dünən, bugün başladıq, sabah Çernoboy qutardı, hamıya ləzzət edəcək. Amma biz gəlib burada, nə bilim, vaxtımızı keçirsə, nə bilim, günümüzü yuvadası olsa, insanlarda da ruh düşkünlüyü yaranar. Düz. Həmçinin də Məhəmməd deyir, əmi, qadan adam, Güzel. qoy biz əziyyət çəkək, amma sənin bu layihən irəli geçsin, Əlbəttə. ayaqda Düz. dursun. Güzel. Düz. Nə deyirsiniz, ürəklər, sizə qurban, onsuz da mən bu canlını açacağım. Heç bu rəylərə baxmadan, hələ bu video efirə getməyib, mən amma artıq özümdə qərarımı verdim ki, yox, canlı yayım açacağım. Nə qədər yorğunluq olsa da, dünən saat günorta 2-dən səhər saat 5-ə qədər rəvayətimizi işləmişik, şükürlər olsun. Hələ ki, bəyənənlərin sayı çoxdur, nöqsan yoxdur. Bir neçə dostumuz, birimiz biraz inciyir, küsür ki, bizim adımız niyə çəkilmir? Biz pul göndərmirik deyə adımız çəkilmir. O bibilərə, o qardaşlara, o fikirdə olanlara demək istəyirəm ki, ürəyinizə qurban. Layihəmizdə yardım edənlə yardım etməyənlər sayəsi olsaq, minlərlə insan var. O qədər adları çəkiləcək insanlarımız var. Hər biriniz ləyaqətli, hər birinizin adı çəkilməyə layiq insanlarsınız. Amma, vallahi deyirəm, bunu etmək qeyri-mümkündür. Yəni ki, bu işdən anlayışı olanlar bilər. Bu rəvayət məsələsi, qaqa gedə bilərsiniz. İşiniz varsa gedin, mən 5 dəqiqədə əlavə Evet, çıxış hay edib. hazırlayam. Hazırla, başına durun. Yəni bu rəvayət elə bir şeydir ki, bunu ya bir insanla yazasan, bir insanın həyatından, ya da ümumi, indi burada maşallah olsun. Sağa da baxırıq, yadımıza yardım edənlər düşür, sola da baxırıq, yardım edənlər düşür. Yəni hamının adını yazmaq olmur. Qaldı da. Siz o rəvayətimizi diqqətlə izləyin, görəcəksiniz ki, orada adları çəkilən insanların 90%-i Allah haqqı iş bəlkə də layihəmizə ümumiyyətcə yardım etməyən, bəlkə də ən kiçik məbləğdə yardım edənlərimizdir. Ona görə o insanları irəli adlarını çəkirik ki, yəni biz kənardan bizə baxan dostlar, qardaşlar, insanlar deməsin ki, Elşən vallahi elə kim yaxşı pul göndərir ona tərif vurur. Heç görün Mingəçə verir Samir'in adını çəkdim. Heç görün, misal üçün deyirəm, yardım edənlərimizdən deyirəm, Xaçmazlı qardaşın adını çəkdim, bax bura ən çox yardım edən insanlardandır. Nə bilim, ad çəkəsi olsan dediyim kimi,
minlərlə insanların adı çəkməliyik və çəkilməyə də layiqdirlər. Sadəcə olaraq yəni bu belədir. Əziz dostlar, hər dəqiqanın özünün xərci var. Yəni bax axşamki bizim bu rəvayətimiz 1001 xahişlə, 1001 nətər deyim, minnətlə 600 manata gəlib çıxıbdı. Vüsal Tənhiyə da ödəniş edirik. Yəni o da əziyyət çəkir deyə əziyyətinin haqqını veririk. Studiyanın pulunu veririk. Yəni hər bir dəqiqə 25 manatdır. Baxın. 10 dəqiqalıq rəvayətimiz 10 dəqiqalıq 250 manat eləyir. 20 dəqiqamız 500 manat eləyir. Üstə gələk 3 dəqiqə. 575 manat rəvayətin studiya pulu tutub. Deməli 50, 90, 100 manat. 100 manat da Tənha Vüsala vermişik. Hələ bunu hörmətədir. Ha, Vüsal da hörmət edir sözün düzü. Çünki sözləri Vüsal Tənha ilə özümə aiddir. Yəni demək olar ki, yarı-yarı. Yarı-yarıdır. Yəni ürəyim sizə qurban. Bunu etmək üçün gərək bizim əlimizdə hamının adını qeyd eləmək üçün gərək bir 5000 manat pulla ola. Üstə gərək də bu gəlib çıxır 3 saata. 3 saata. Yəni bu iş belədir. Elə bilirəm ki, incimərsiniz, elə bilirəm ki, bizdən küsmərsiniz. Onsuz da sizin adınız Allahın əməl dəftərində başladı. Adınızı bizim dilimizdən yox, adınızı Rəbbimizin əməl dəftərində axtarın. Onsuz da siz adınızı yazdırmısınız Allahın əməl dəftərinə. Elədiyiniz əməllərinizlə, göstərdiyiniz bu dəstəyinizlə, qayğınızla ürəyinizə qurban olun. Siz bizim ürəyimizsiniz. Biz də çalışırıq ki, hər yeni rəvayətdə yeni insanları, yeni adları qeyd edək. Nərgiz, biraz əldən iti ol. Nərgiz, biraz əldən iti ol. Hə, biraz əldən iti ol. Tələsmə, əzizim. Bunu hazırlayın. Nədir o? Kafede. Niyə? Hamıya verə bilirsən kofeyini? Yok bir daha Niyə? Mən almıştım. burada şeyəm, buynuzum var, yoxsa göydən düşmür. Verə bilirsən, hamıya ver. Verə bilmirsən, Böyle var düzelteceğim. varsa hamıya ver, yoxsa Yaxşı. mənə vermə. Yaxşı. Mən özəl deyiləm, mən də Yaxşı. bu insanların biriyəm. Hə, canım qardaşlarım, sizə qurban. Sözüm harda qaldı? Məhəmməd, harda qaldı sözüm? Hə, yəni bunu eləmək üçün sizə qurban. Saatlarla vaxt lazımdır. Hə, studiyada yox. Çalışıram ki, hər yeni rəvayətimizdə yeni adlardan istifadə edək. Məsələn, Anam Kəhliyin evindəki adlar, görürsünüz orada Yevlahlı Fuad qardaşımın adı çəkilib, Şamaxılı Tural qardaşımın adı çəkilib. Onlar bizim üçün yenə doğmalardır, əzizlərdir. Bugün Fuad da mənim qardaşımdır, ürəyimdir. Şamaxılı nədir? Tural da qardaşımız, ürəyimizdir, vəfamızdır, Ramilimiz də, hamımızı biz sözdə, fikir ayrılığında ayrı ola bilərik. Amma qəlbdə, məqsəddə eyni insanlar bizim, yəni biz bildik kim kimdir. Biz bildik kim kimdir. Biz bildik kim bizə, kürəyimizə fürsət düşsə bıçaq sanca bilər. Misal deyirəm. Cəsarətli evimdə çalışmışam ki, yeniliklər olsun. Allah qoysa, Allah izin verərsə 27-ci evimizdə də burada adı qeyd olunmayan insanlarımızın adı qeyd olunar. Allah sizləri qorusun, Allah sizləri var eləsin. Sement məsələmiz yaddan çıxmasın, ürəklər. Sementimizə kömək eləyin, canlı yayımıza başlayana qədər sementimiz də gəlsin. Əssalamu aleyküm və rəhmətullahi bərəkətullah.